Salam hörmətli izləyicilərimiz. Bu gün mən sizə belə bir 3 otaqlı belə bir gözəl bir ev təqdim edirəm. Evimizin bu həyətidir. Həyəti 5 daş kürsüdədir. Evimiz 5 daş kürsüdədir. Hörmətli izləyicilərimiz, bax belə bir evdir. Biz 5 daş kürsüdədir. Evə daxil olduq. Evə daxil olanda elə sol tərəfdə bax burada bax belə bir qonaq otağı var. Qonaq otağı da kifayət qədər, üzr istəyirəm, bax bura yataq otağıdır. Yataq otağı da kifayət qədər genişdir, normaldır. Burada isə burada kuxnadır. Kuxna mebellərdə qalmaq şərti ilə satılır. Burada isə yataq otağıdır. Bir balaca belə bir yataq otağı var, xırda. Evimiz dörd tərəfi cüt daşla inşa olunub. Sanuzel sanitar qovşaqdır. Evimiz 82 min manata çıxartdıq satışa. 82 min manata. Heydər Əliyev prospektinə yaxın. Sonra 5 nömrəli məktəbə yaxın. Gözəl bir yerdə yerləşir. Ev 82 min manata çıxartdıq satışa. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.